Xəbər verdiyimiz kimi, Rusiyada yaşayan Azərbaycanlı bloger Hüseyn Həsənovun Bakıda ticaret mərkəzlərindən birində fanatlarıyla görüşü zamanı xoşa gəlməz hadisə baş verib. Belə ki, səhnədə yer alan şəxslərdən biri fanatları qayışla vurub. Hüseyn də sözü gedən görüntülərə münasibət bildirib. O, Instagram hesabında paylaşım edərək bildirib ki, həmin şəxs onun mühafizəçilərindən deyil. Bloger fanatları qayışla vuran şəxsin kimliyini araşdıracağını bildirib. Чтобы руку убрали от сцены. И девочка потеряла сознание, он пытался ее вытащить. Поэтому на видео может показаться, что он бьет людей, но зачем ему это делать? Qeyd edək ki, Azərbaycanda pandemiya şəraiti ilə əlaqədar qapalı məkanlarda maskadan istifadə tələbi var. Buna baxmayaraq, görüşdə buna əməl olunmayıb. Bundan başqa, qapalı məkanda insanların sıx toplanışı da sosial şəbəkələrdə müzakirələrə səbəb olub.